Salam əziz dostlar. Bugünkü video 1603-1612-ci illərdə baş vermiş Səfəvi Osmanlı müharibəsi haqqındadır. Ən birinci Səfəvilərlə Osmanlılar arasında müharibə 16-cı əsrdə 1514-1555-ci illərdə 41 il davam edən müharibədir. Böyük müharibədir, hansı ki müharibə. Bu müharibədə 100 minlərlə hər iki tərəfdən döyüşdə iştirak edirdi. Bu müharibədə Səfəvilər bir çox əraziləri itirdilər. Məsələn, Şah İsmayılın hakimiyyəti dövründə Diyarbəkir, Ərzincan, bir də Şimal, İraqda Şimal Mosul vilayəti idi. Şah Təhməsimin hakimiyyəti dövründə Ərzurum vilayəti, Şərq Anadolu, bir də bütün İraq ərazisi Osmanlılar tərəfindən işğal olunmuşdu. Şah Məhəmməd Xudabəylinin hakimiyyət dövründə bütün Azərbaycan, Şərqi Gürcistan, bir də Lurustan vilayətinin bir hissəsi Osmanlılar tərəfindən işğal olunmuşdu. Ümumiyyətlə, nə üçün 1603-cü ildə Şah I. Abbas Osmanlı türklərə qarşı müharibəyə başladı? Bu ili uyğun gördü. Çünki 1578-ci ildə fikir versəz, fikir verir, 1578-90-cı illərdə türklər həm Səfəvilərlə müharibə eləmişdi, həm həmin illərdə Mərakeş, Portuqaliya və İspaniya krallıqlarla müharibə eləmişdi. Bundan sonra 1590-cı ildən etibarən, hansısa ki 13 ildən artıq davam edən Avstriyayla müharibəyə başlamışdı. Demək olar ki, ardıcıl Osmanlı İmperiyası 1578-ci ildən bəri Avropada və Asiyada müharibələr edir, çox qüvvə itirmişdi. Üstəlik 1603-cü ildə Osmanlı İmperiyası arasında Cəlal Rusiyanı, geniş Cəlalilər hərəkəti, hansı ki Koroğlu da bu, xalq qəhrəmanı bu hərəkətin bir rəhbərlərdən biri idi, 60 rəhbərlərdən biri idi. Cəlalilər hərəkəti baş verir Osmanlı İmperiyası arasında. Ən uyğun vaxt bu il, 1603-cü ildə Şah I. Abbas, hansı ki həmişə qeyd edir ki, Azərbaycanı Osmanlıdan geri almaq, azad etmək onun ən böyük arzularından biri olub. 1603-cü ildə dövləti, ordunu qüvvətlənən Şah I. Abbas Osmanlılara qarşı müharibəyə başladı. Müharibə necə başladı? 1603-cü ildə təxminən Səlmas yaxınında Cənubi Azərbaycanın qiyam olur. Təbriz hakimi qiyamı üsyanı yatırmağa gedir. Bundan istifadə edən Şah Abbas qəflətən kiçik bir qüvvə ilə, bir neçə minlik nəfər dəstəyi ilə Təbrizi Osmanlıların geri alır. Döyüşsüz alır. Hansı ki, oranı mühasirə etsəydi, böyük itkilər verə bilərdi Səfəvi ordusu. Bu yürüşə Şah Abbas güya ki Mazandaranda ova çıxır, belə xəbər yaymışdı. Yəni, qəflətən türklərin xəbəri olmasın. Üsyanı yatırıb geri qayıdan 5 minlik Osmanlı qoşunundan Şah Abbasın 5-6 min nəfər qüvvəsi qarşılaşır Hacı Hərami yaxınlığında, Təbriz yaxında. Bu döyüşdə Osmanlı paşaları, Əli Paşa əsir düşür, Xəlil Paşa öldürülür, bir də Mahmud Paşa öldürülür. Şah Abbas Osmanlılar üzərində iki qələbəsini qazanır. Ümumiyyətlə, bu müharibə, başqa obisi müharibələr nə ilə fərqlənir? Bu müharibədə Səfəvilər ancaq qalib gəlir, nadir halda məğlub oldu. 90% haradasa, ümumiyyətlə Şah Abbasın hakimiyyəti dövründə Osmanlılarla 70-dən artıq döyüş olub ki, bunun 90%-nə Səfəvilər qalib gəlib. Həddən artıq Səfəvi ordusu güclənmişdi. Osmanlı ordusu da həddən artıq zəifləmişdi əvvəlki illərə nisbətən. Ümumiyyətlə, Osmanlı ordusunun çöküşü Osmanlı İmperiyasının 1566-cı ildə Sultan Süleyman ölümündən sonra başlamışdı. Sultan Süleyman ölümündən sonra Osmanlılar Tunisi almışlar, biraz bəzi uğurlar olsa da, amma çöküş o vaxtdan başladı. Bunun bir çox, hətta o sir türk tarixçiləri olsun, sir qərb tarixçiləri olsun, buna bildirirlər ki, 16-cı əsrin axırından Osmanlı İmperiyasının çöküşü başlayır, ordu zəifləyir. Çünki Avropada ordu silaha böyük üstünlük verir, süvarilər azaldılar, cəngavərlər ləğv edilir, ordu silaha böyük üstünlük verirdi. Amma türklərdə əksi nə idi? Hə də böyük süvari ordusu, türklərin zərbə qüvvəsi süvari ordusu olub. 1603-cü ildə Təbriz qalası döyüşsüz alınır Şah Abbas tərəfindən sonra. Amma yenə də İrəvan yaxınlığında Sərdar Mahmud Teşmə Gəzəki
məğlub olur. Kiçik bir dəstəklə Osmanlı qoşununa məğlub olur. Ara sıra bu müharibədə Səfəvilər məğlub olublar. Sonra həmin ildə Naxçıvan qalası döyüşsüz alınır Zülfüqar xan Səfəvi əmir tərəfindən. 1603-cü ildə Şah Abbas böyük qoşunla İrəvanı mühasirə alır. İrəvan o dövrdə üç qaladan ibarət idi. Ətik qalası, Gözcü qalası, bir də ki Yeni qala. Bu üç qala arasında təxminən 1-2 kilometr məsafə var idi. Ətik qalasını Naxçıvan və İrəvan hakimi Şərif Paşa, bir də Mehmet Paşa bu qaladakı qarnizona komandanlıq edirdi. Əmir Günəxan Qaca Səfəvi Əmir Ətin qalasını mühasirə almışdı. Zülfüqar Qanda Gözcü qalasını. Ümumiyyətlə bu mühasirə, bu yürüşdə Şah Abbas özü başçılıq edirdi. Şah Abbasın cəmi 10-cu yürüşü idi bu 1603-cü ildə İrəvanın mühasirəsi. Uzun döyüşdə bu döyüşdən sonra İrəvan bu 3 qala alınır. 12 minlik təxminən 12 minlik Osmanlı qarnizonunun bir hissəsi qırıldı, bir hissəsi təslim oldu. Yəni kapitulyasiya oldu, çıxıb getdilər. 2000-dən artıq təkcə yeni qala alınarkən 2000-dən artıq türk öldürüldü. Bu yürüşdə hansı Səfəvi əmirlər iştirak edirdi? Allahverdi xan Fars hakimi, Həsən xan Ustazlı Həmədan hakimi, Hüseyin xan Luristan hakimi, Mustafa bəy Mahmudi, Mavku hakimi, Gərçiqay bəy, Şeyx Heydər, o bu döyüşlərin birində öldürülür. Şeyx Heydər Mokri, Topçubaşı Bərxudar bəy, Həsən xan Ustazlı Həmədan hakimi, Maqsud bəy Nazir, Məhəmməd Tağı bəy, Təbriz tüfəngçilərinin minbaşısı, Əmir Günəxan, İrəvanın yeni hakimi, Əmir Günəxan qalsa, güclü sərkərdə idi, qacarlardan güclü əmirlər çıxırdı. Çox qələbələr olmuşdu Osmanlılar üzərində, gələcəkdə görəsiz sonra. Qəmbər bəy silahdar başı, göz böyüklüyüdü tayfasından idi. Sonra Bəstam ağa. Ümumiyyətlə, nəinki İrəvan bir çox qalalar türklərdən alınır. Ən çox Səfəvi hökmdarların içində məhz Şah birinci Abbasın hakimiyyəti dövründə ən çox qala alınıb. Bunu bir çoxları bilmir. 90-a yaxın istəyir Xorasanda özbəklərlə müharibə, siz türklərlə müharibə 90-a yaxın qala fəth olunur ki, bunun 60-ı döyüşlə alınmışdı, 30-ı döyüşsüz alınmışdı. Müqayisə üçün deyim ki, təxminən 28 qala Şah birinci İsmailin hakimiyyəti dövründə alınıb. 40-a yaxın qala Şah birinci Təhmasibin hakimiyyəti dövründə. İrəvan döyüşlərindən sonra Bağdat yaxınında 1603-cü ildə bir döyüş olur. 12 minlik Səfəvi ordusu Allahverdi xan Fars hakimi, Həsən xan Ustazı Həmədan hakimi, bir də Hüseyin xan Luristan hakimi başçılığı ilə Bağdat hakimi Uzun Əhmədin ordusunu məğlub edər Bağdat yaxınlığında. Şah Abbas türklərin nəzərini yönəltmək istəyirdi Bağdat tərəfə. İstəmirdi, böyük ordu, türklər böyük ordu göndərsin İrəvana. Sonra 1603-cü ildə bir məğlubiyyət Osmanlı Səfəvi dəstəsinin bir məğlubiyyəti olmuşdu. 400-500 nəfəri Səfəvi dəstəsi Qozlu Qarabağda, Qozlu adlı yerdə Davud Paşa Qarabağ bəylərbəyinin 7000-lik qoşuna məğlub olmuşdu. Bu Osmanlı Səfəvi dəstəsi Qacarlar, Tərəkəmə və 32 tayfasından ibarət idi. Səfəvilərə Hüseyin xan, Müsahib Qacar, Rüstəm Sultan Su gələn başçılıq edirdi. Bu axırıncı yaralanıb əsir düşmüşdü bu döyüşdə. Kiçik bir qüvvə olduğu üçün Səfəvilər məğlub olmuşdu. Amma bundan sonra Allah Qulu bəy Qacarın rəhbərliyi ilə 15 mini Səfəvi ordusu Gəncə yaxınlığında türkləri məğlub edirlər. Həmin ildə Kövhər fəth edilib, bu vilayət Bağdat Sancaq bəyinə tabi edilib. Sonra Həmədan yaxınlığında 1603-cü ildə bir qələbəsi də var. Səfəvilərin Qasım Sultan İmanlı Əfşar, Şah Əli Sultan Xudabəndəli, Hüseyn hakimi və Hüseyn Sultan Luristan hakimi 3 minlik qoşunla Uzun Əhməd Bağdat hakiminin 10 minlik qoşununa ordusunu məğlub edirlər. Uzun Əhməd əsir düşür Səfəvilərə. Səfəvi qoşunu Əfşarlar, Lurlardan ibarət idi. Osmanlı ordusu türklərdən, Lurlardan və kürdlərdən ibarət idi. Sonra həmin ildə Şuragil qalası İsfahan tüfəngçilərinin cümlən alınır çıxır səddə. Sonra 1605-ci ildə
Əlinci qalası Əmir Günəxan Qacar tərəfindən fəth edilir Naxçıvanda. Məhəmməd Təkəli qala komendantı idi. Sonra 1605-ci ildə Mərəd yaxınlığında Cəmşid Sultan Dümbili Mərəd hakimi, hansı Kürd idi, Mustafa Paşa Süleyman bəy Mahmudinin başçılıq elədiyi Osmanlı qoşuna məğlub edirlər. Böyük dəstə döyüldü Səfəvi dəstəsi. Nadir hallarda da olsa məğlub olurdu Səfəvi, fikir verdiyiniz kimi. Türk ordusu Türklərdən bir də Mahmud Kürdlərindən ibarət idi. Cəmşid Sultan Dümbil idi Mərəd hakimi. Ümumiyyətlə bu xanlıqlar dövründə hansı ki, məsələn, Xoy xanları Dümbili tayfı, Kürd tayfası idarə edirdi. Məsələn, İrəvanla Qarabağ Qacarlar, məsələn, sonra Urmiya, Təbriz, Zəncan da hansı əfşarlar buranı idarə edir. Qarabağ xanlıqlar dövründə hansı xanlıq, hansı tayfa, hansı xanlığı idarə edirdisə bunlar bu 235 il ərzində Səfəvi dövlətinin hakimiyyəti dövründə onlar orada hakim olmuşlar. Ona görə xanlıqlar dövründə sadəcə müstəqillərini elan etmişdir. Belə bir şərait yaranmışdır. Uzun illər onlar orada kök salmışdır, oranı idarə eləmişdir. Sonra 1605-ci ildə Şahmar xan Şəki hakimi Qəbələ yaxınlığında Məhəmməd Əmin Paşa Qəbələ hakiminin qüvvələrini məğlub edir, özünü öldürür, öz Türk paşası ölür bu döyüşdə. Sonra həmin ildə Qəbələ qalası fəth edilir, o da Səfəvi qoşunu tərəfindən. Sonra 1605-ci ildə Axsun yaxınlığında Küstəndil xan başçılıq elədiyi, hansı ki İslamı qəbul etmiş Gürcü idi, başçılıq elədiyi Səfəvi ordusu, Gürcü və Qızılbaşlardan ibarət olan 10 mini Səfəvi ordusu Mahmud Paşa, hansı ki Şirvan bəylər bəydi, ordusunu məğlub edirlər. 2000 türk öldürür bu döyüşdə. Amma Şamaxını almaq müvəssər olmur Səfəvi ordusunu həmin ildə hələlik. 1605-ci ildə Van yaxında Vanın yarım fərsəxliyini Allah verdi xan Fars hakimi Gürcü sərkərdəydi. Bu da Gürcü idi. Bir çox qulamlar, bir çox Gürcü sərkərdələri hakim idi Səfəvi əyalətlərində. Fars hakim Allah verdi xan İslamı qəbul etmiş başqa bir Gürcü idi. Türk qoşuna məğlub edir. 2000 türk bu döyüşdə də qırılır. Sonra həmin ildə Van yaxınlığında Vanın altı fərsəxliyində Qərçiqay bəy, bu da Gürcü idi, İslamı qəbul etmiş. Türk qoşunu, 2000 türk qoşunu məğlub eləyir. Məhəmməd Paşanın başçılığı ilə hansı yaralanır, öldürülür bu döyüşdə. Sonra Van yaxınlığında həmin ildə bir döyüşdə Səfəvilər qələbə çalır. Sonra Van qalası mühasirə alınır, amma geri çəkilir Səfəvi ordusu. Vanda 10-15 minlik Cığaloğlu başçılıq elədiyi türk var idi, türk qoşunu. Cığaloğlu qaçır. Hansı ki sonradan Sofyan döyüşündə məsələn Osmanlı ordusuna bu sərkərdə İslamı qəbul etmiş Frengi idi, Səfəvi tarixində Avropalı qaçır. 1605-ci ildə Malku qalası alınır Səfəvilər tərəfdən. Səfəvi qoşunları Qaradağlı bir də müqəddəm tayfalarından ibarət idi. Müqəddəmlər Sərab hakimidir xanlıqlar dövründə. Malkunu Mahmud Kürdləri qoruyurdu, Mustafa bəyin başçılığı Malku hakimi. 1605-ci ildə Malku yaxınlığında, Miyankuh yaxınlığında Kürdlər qaçırlar, Şah Abbas özü onlara qarşı çıxmışdı. Nəhayət 1605-ci ildə Sufyan yaxınlığında əsas böyük döyüş olur Osmanlı ordusu ilə Səfəvi ordusu arasında. Bu nəinki Şah Abbasın ən böyük döyüşü idi. Ümumiyyətlə bu son bir əsrdə ən qanlı, ən böyük qələbə idi Osmanlı ordusu, Osmanlı ordusu üzərində. Təsəvvür edin buna kimi dəfələrlə Səfəvilər Osmanlı ordusunu məğlub eləsəydilər, amma bu boyda qoş böyük ordunu məğlub etməmişdilər. Ən böyük qələbə 35 minlik Şah Məhəmməd Xudavəndin dövründə 35 minlik Osmanlı ordusu üzərində idi. Amma bu döyüşdə 3 dəfə çoxdur. 100 minlik Osmanlı ordusu məğlub edildi. Osmanlı ordusunda türklərlə yaxşı Mahmudi, Behesti, bir də Çekari türkləri var idi bu döyüşdə. Şah Abbas 12-ci yürüşüydü bu, o Sufyan döyüşü. Səfəvi ordusu kimlər rəhbər başçılığı edirdi? Allah verdi xan, Fars hakimi, Zülfüqar xan, Azərbaycan bəylərbəyi, yəni Təbriz bəylərbəyi, Gəncəli xan, Kirman hakimi, Mir Müqəddəm, Əmir Günəxan Qacar, İrəvan hakimi, Qəmbər bəy, Gözböyüklü, Səlihdarı Ustacılı, Qərçiqay bəy, Əliqulu xan, Divan bəy Başı, Şamlı, Allahqulu bəy Qorçubaşı Qacar, Məhəmməd bəy Biqdeli Şamlı. Osmanlı ordusuna komandanı Cığaloğlu idi. Bu nə qədər fikir verir, nə qədər türklər
Türk paşalar, əmirləri bu döyüşdə öldürüldü. Fikir verin. Mir Şərəf Kürd Cəzirə hakim idi. Sonra Kosa Səfər, Ərzurum bəylərbəyli öldürüldü bu döyüşdə. Osman Paşa, Şam bəylərbəyli öldürüldü bu döyüşdə. Başqa öldürənlər Əli Paşa, Zəncir Qıran, Rəziyə xanın oğlu və ikinci vəziri idi. Əsir alınır bu döyüşdə. Vəzir Əzəm, Mustafa Paşa əsir alınır. Şir Əhməd Paşa əsir alınır. Qars vəziri. Qazi xanın qardaşı Qorçu xan əsir alınır. Kürd. Cəmi bu döyüşdə Səfəvi tarixçisi İskəndər bəy Münşi Türkmən yazır ki, həminlərdə yaşanmış. 60-70 paşa və əmir öldürüldü və ya əsir edildi bu döyüşdə. Sufyan döyüşü. 1606-cı ildə Gəncə qalası Şah Abbas tərəfindən mühasirə alınır. Və Məhəmməd Gəncə qalası təslim olur. Gəncə qarnizonu hardasa 10 minlik Osmanlı qoşunu ibarət. Məhəmməd Paşa əslən Təbrizli idi. Əsir düşür, öldürülür. Gəncə azad edilir Şah Abbas tərəfindən. Bu Gəncə azad edildikdən sonra Gürcüstanda olan Lori, Tumanus və Tiflis qalaları döyüşsüz təslim olunur. Lori'ni Məhəmməd Paşa Qazaklar Lori'ye hakim idi. İtaətini bilir Şah Abbas. Sonra Tiflisi Əbdüllətif Paşa komandan qədirdi Tiflis qarnizonuna. Hansı ki itaətini bilir. Bir çox türklər hətta o Şah Abbası itaətini bilir. Ona xidmət eləməyi üstün tutublar. Osmanlı öz ölkələrinə qayıtmaqdan çox. Sonra 1606-cı ildə Şamaxı qalası mühasirə alınır. Böyük döyüşlər olur. 3 aya yaxın döyüş olur Şama. 2-3 min türk qırılır bir döyüşdə. Bütün o əmirlər, hansı ki Sofyan döyüşündə bir çox əmirlər bu döyüşdə də iştirak edir. Şah Abbasın 14-cü yürüşüdür. Şamaxı qarnizonu Əhməd Paşa, Şəmsəddin Paşa, bir də kiçik Həsən başçılıq edirdi. Şamaxı qalası azad edilir Səfəvi ordusu tərəfindən. Böyük döyüş oldu, çətinlik oldu. 1600 həmin ildə Dərbənd qalası o Səfəvi ordusu tərəfindən azad edilir. Dərbənd qarnizonu Həsən Paşa Kərəz hansı itaətini bildirir. Sonra bu yürüşdə, bu mühasirədə qayıtdı. Sonra Dağıstan hakimlərinin qüvvələri iştirak etmişdi. 1606-cı ildə Becəkürt qalası alınır. Çorsədə Səfəvilər tərəfindən. Sonra Məğair yaxınlığında Qars hakiminin qüvvələri məğlub edilir. Sonra Mako, Bayazid, Qars qalaları hamısı döyüşsüz alınır. Qars qalasına komandan olan Osman Paşa qaçır. 1607-ci ildə Muş yaxınlığında Əmir Günəxan Çuxursat hakimi Osmanlıları yenidən məğlub edir. Fikir versəsə görə nə qədər ancaq qələbədən qələbəyə uçurdu. Səfəvi ordu Şah birinci Abbasın. Bu nə qədər böyük fərq var idi. Şah Abbasın vaxtında, əvvəlki hökmdarın vaxtında, Səfəvilərin əvvəlki vaxtlarına müqayisədə nə qədər böyük fərq var idi. 1610-cu ildə Ərzurum yaxınlığında 10 minlik Osmanlı qoşunu Səfəvilər tərəfindən məğlub edirlər. Səfəvi ordusunun Əmir Günəxan Qacar, Çıxusət Bəylərbəyi, Məhəmməd Xan Ziyadoğlu Qacar, Qarabağ Bəylərbəyi, bir də Əlixan bəy Cavanşir tüfəngçi rəhbəri idi, komandan verdi. Osmanlı ordusunun Həsən Paşa, Ərzurum Bəylərbəyi, bir də türkcə bilməz Osman Paşa. 1610-cu ildə Adısa yaxınlanan Təbrizin 2-3 mənzilində Əliqulu xan, İmam Qulu xan, Allahverdi xan oğlu türkləri yenidən məğlub edir. Miyankök yaxınlığında Həsən xan, Mehdi Qulu xan, Miraxuri, Çil Paşanın, hansı ki Tatar sərkərdəsi ilə Osmanlı ordusunda məğlub edirlər. Çil Paşa özü öldürülür bu döyüşdə. Demək olar ki, belə 1603-1612-ci illərdə olan Səfəvi-Osmanlı müharibəsi başa çatır. Səfəvilərin qələbəsi ilə bütün Şərqi Kürdistan, Azərbaycan Şah Abbas tərəfindən azad edilir. Bu müharibə nə ilə fərqlənir? Həm də ki, 300 ildə Osmanlı 300 ildə Osmanlı
imperiyasını ilk defa mağlubiyyətə uğradan Səfəvi dövləti olubdur. Şah 1. Abbas. Yəni bunlar kimi heç bir müharibədə Səfəvilər uduzmuyublar. Düzdür, bəziləri səhv başa düşə bilər. Yəni ki, mən bəzi elə bilir ki, mən meydan döyüşünü deyirəm, amma müharibəni deyirəm. Yəni döyüşlərdə, meydan döyüşlərində çoxlu məğlubiyyətləri olub Avropada və yaxud Asiyada Osmanlı dövlətinin. Amma bu müharibədə ilk dəfə ki, bu müharibə, bir müharibəni uduzlar açıq aşkar. Səfəvi dövlətinə məğlub oldu Osmanlı imperiyası. Müharibə belə də bitdi. Müharibədə təkcə bir döyüşdə, Sufyan döyüşündə 20 mindən çox türk öldürüldü. Ümumiyyətlə, həmişə Osmanlı ordusu hansı ki Səfəvi dövlətinə yürüşə çıxanda 100 mini orduyla, 200 mini ordusuna bunu 20 mini itirirlər. Bu həmişə belə olubdur. Hətta Sultan Səlim 2 yürüşündə 20 minə yaxın, hər yürüşündə 20 minə yaxın döyüş itirdi. Sultan Süleyman 4 dəfə yürüş elədi Azərbaycana. Düzdür, İraqa fəth eləsə də, az işğal eləsə də, hər 4 yürüşündə 20 minə yaxın əsgər itirdi. Və Şah Məhəmməd Xudabəndin dövründə də bir neçə böyük yürüşlər oldu. Hamısında 20 minə yaxın döyüş çətirdi. Hər dəfə 100 mini ordunu türklər yürüş edəndə 20 minə yaxın döyüş çətirdi Səfəvi dövlətinə. Çünki nə qədər böyük itki idi. Cəmi bu müharibə kimi hesablasaz 7 böyük yürüş oldu. Hamısında 20 min döyüşçü. 140 minə artıq döyüş çətirdi Osmanlı. Müharibə beləcə bitir. Bir şey var ki, yəni Osmanlı tarix videolarında, Osmanlı videolarında çox deyilir. Çünki ki, 200 ton Şah Abbas Osmanlı imperiyasına xərac verirdi. İpək, 200 ton ipək. Amma bunu çoxları çox başa düşmürlər ki, nə üçün Şah 1. Abbas buna razılıq edirdi. Bilirsiniz, Şah Abbas yəni Azərbaycandan alınan gəlirin bir qismini Osmanlı imperiyasına, Osmanlı dövlətinə verirdi. 200 ton xərac, ipək xərac verməyib. Osmanlı Azərbaycandan alınan gəlirin bir hissəsidir. Çünki nəyə görə? Çünki çox gəlirdi, onun bir qismini verirdi. Müharibə bitsin deyə. Şah Abbas istəmirdi müharibə olsun. Şah Abbasın müharibəyə baxanda ən çox Osmanlılar tərəfindən işğal olunmuş əraziləri ya geri qaytarırdı ya da öz bəylər tərəfindən. Yəni Səfəvi hökmdarın əvvəllər istədikləri ərazini sadəcə geri qaytarırdı. Bu da ki, cəmi 4 il 200 tona yaxın ipək verirdi Səfəvi dövlətinə, Şah Abbasın vaxtında Osmanlı dövlətinə. 4 ilə yaxın. Müharibə beləcə bitirir. Səfəvilər böyük qələbə çalırdı. Başqa bir videoda görüşmək üzrə, sağ olun.